Kəndlərin inkişafına dair strateji yol xəritəsində müəyyən edilmiş hədəflərin reallaşdırılması istiqamətində Azərbaycan qiymətli kağızlar bazarında aparılan islahatların davamı olaraq Maliyyə Bazarlarının Nəzarət Palatası tərəfindən beynəlxalq təcrübəyə uyğun yeni hazırlanmış marja ticarətinə dair qaydalar qüvvəyə minib. Bu qaydalar Azərbaycan maliyyə bazarlarında ilk dəfə Forex əməliyyatları üzrə qabaqcıl ölkələrin praktikasına uyğun tənzimlənmə və nəzarət mexanizmlərini müəyyən edir. Ətraflı əməkdaşımız Rövşən Əliyev. Materialında. Marja ticarətinə dair qaydalar 22 oktyabr tarixində qüvvəyə minib. Yeni qaydaları əvvəlki qaydalardan fərqləndirən əsas cəhət müqavilələrin, yəni Forex kimi tanıdığımız əməliyyatların tənzimlənməsini asanlaşdırmasıdır. Bundan əlavə əvvəlki qaydalarda nəzarət mexanizmləri, məlumatlandırmaq və şəffaflıq aşağı səviyyədə idi. Buna görə də yeni qaydaların qəbul edilməsinə zərurət yarandı. Yeni qaydaların bazara gətirdiyi dəyişikliklərin başında investorların hüquqlarının qorunması gəlir. Forex əməliyyatları bütün dünyada riskli əməliyyatlar sayılır və yeni bu bazara, bu fəaliyyətə qoşulan investorlar bu bazarın riskləri ilə çox da tanış olmurlar. Bu səbəbdən də bizim əsas məqsədimiz palat olaraq bu investorların, xırda investorların risklərinin azaldılmasından ibarət idi. Və bu səbəbdən də biz müştərilərə, yəni investor şirkətlərinə tələb qoyduq ki, müştərilərə risk məlumatlandırma sənədlərini təqdim etsinlər. Palata müəyyən etdiyi və müştərilər bu risk məlumatlandırma sənədlərinə tanış olduqdan sonra öz riskləri ilə ondan sonra onlara demo hesab dediyimiz təlim hesabları açılacaq və müştərilər də bu təlim hesablarında 5 gün ərzində 30 əməliyyat aparmaqla artıq bazarda ticarət etməyin yollarını öyrənəcəklər. Digər əsas yenilik ondan ibarətdir ki, marja ticarəti ilə bağlı kredit əlləri müəyyən olundu. Belə ki, əvvəlki dövrlərdə investorlar kredit əlləri tənzimləmirdi və istədiyi kredit ədlərini müştərilərinə təqdim edirdilər. Yəni, bundan sonra başlayan investorlar üçün kredit ədli 1-in 30-a nisbətində olacaq. Peşəkar investorlara və institusional investorlara isə 1-in 50 nisbətində kredit ədli tətbiq olunacaq. Bu da beynəlxalq təcrübədən irəli gəlir. Bütün Avropa ESMA deyilən Avropa Qiymətli Kağızları və Bazarları regulyatoru tərəfindən 1-in 30-a nisbətində kredit çiyininə keçid mərhələsindədir. Palatanın məqsədi əsas nəzarət tədbirlərinə fokuslanmaq idi ki, bu məsələdə həllini tapıb. Birinci növbədə investisiya şirkətlərinə tələb qoyuldu ki, onlar elektron imzalardan istifadə etsinlər. Bu necə, hansı formada olacaq? Gün ərzində aparılmış bütün ticarət əməliyyatlarını investisiya şirkətləri timestamp dediyimiz, yəni vaxt möhürü ilə möhürləyərək elektron imza ataraq ora bu məlumatları özlərində saxlayacaqlar. Və gələcək dövrlərdə əgər müştəri ilə investisiya şirkəti arasında hər hansı bir münaqişə baş verərsə, burada problemlər yaranarsa, bu zaman Palta investisiya şirkətinə həmin məlumatları istəyəcək və yalnız elektron imzalı olan məlumatlar onlardan alınacaq. Əgər investisiya şirkəti bu məlumatları dəyişdirməyə cəhd edərsə, artıq həmin elektron imzanın vaxt möhürü dəyişdiriləcək. Buna görə də məsuliyyəti investisiya şirkətləri daşıyacaq. Bununla paralel olaraq investisiya şirkətləri məlumatları real vaxt rejimində Bakı Fond Birjasına göndərəcək. Qurum isə bütün əməliyyatlarının uçotunu aparacaq. Yeni qaydalarda özünü qiymətləndirmə məsələsi də əksini tapıb. Bu qayda investisiya şirkətləri tərəfindən il ərzində növbəti ilin aprelindən gec olmayaraq Palata tərəfindən müəyyən olunmuş suallar əsasında öz fəaliyyətini qiymətləndirərək bu qurumu göndəriləcək. Bu yolla da Palata investisiya şirkətlərinin zəif və güclü tərəfləri haqqında məlumatlar əldə etmiş olacaq və tövsiyələr verəcək. Yeni qaydalar investorlar və investisiya şirkətləri üçün liberal bazar yaratmaqda da vacib rol oynayacaq, rəqabət gücünü artıracaq. Rövşən Əliyev, Elşad Eydarov, İqtisadiyyat Xəbərləri. Bəli, mövzumuz studiyamızın qonağı Maliyyə Bazarlarının Nəzarət Palatasının İdarə Rəisi Samir İsmayılovla davam etdirəcək. Samir müəllim, xoş gəlmişsiniz studiyamıza. Mən sizi salamlayıram. Təşəkkür edirəm. Samir müəllim, az öncə də qeyd etdik, marja ticarətinə dair qaydalar qüvvəyə minib. Ümumiyyətlə, marja ticarətinin mahiyyəti nədir və bu qaydaların qəbul edilməsini zərur edən amillər hansılardır? Təşəkkür edirəm, Namiq müəllim. Marja ticarəti qiymətli kağızlar bazarı haqqında qanunda müəyyən edilən investisiya xidmətlərindən biridir və bu investisiya xidmətini investisiya şirkəti həyata keçirə bilər. Marja ticarəti o deməkdir ki, investorlar almaq istədikləri qiymətli kağız və ya törəmə maliyyə alətləri üçün ödəyəcəkləri vəsaitlərin bir hissəsini investisiya şirkətindən borc şəklində alır. Misal olaraq deyim, investor 1000 manatlı bir qiymətli kağız almaq istəyir və vəsaiti 600 manatdır. Bu artıq 400 manatını investisiya şirkətindən borca götürə bilər və həmin qiymətli kağızı əldə edir. Bu zaman investisiya şirkəti də investorun aldığı qiymətli kağızı girov kimi özündə saxlayır və investor öz öhdəliyini yerinə yetirə bilmədikdə artıq o qiymətli kağızlar satılır investorun
investisiya şirkətinə olan borcu ödənilir. Bu xidmət investisiya xidməti adlanır və bununla bağlı dünyada, beynəlxalq təcrübədə qaydalar qəbul olunur. Maliyyə Bazarlarının Nəzarət Palatası tərəfindən də bu qaydalar 2015-ci ildə artıq 2015-ci ildə olan qaydalar artıq yenilənmişdir. Yeni qaydalar qiymətli kağızlar bazarı ilə yanaşı Forex bazarını da əhatə eləyir və bu bazarda tənzimləmə və nəzarət mexanizmlərini beynəlxalq təcrübəyə uyğun olaraq müəyyən eləyir. Samim müəllim, təbii ki, istənilən əməliyyatda risklər qaçılmazdır və risklərdən sığortalanmaq üçün belə deyək də preventiv addımlar atılmalıdır. Bəs investorların risklərinin azaldılması üçün hansı tədbirlər görüləcək? Marja qaydaları və Forex əməliyyatları çox riskli alətlər hesab olunur. Burada iştirak edən investorların böyük əksəriyyəti öz vəsaitlərini çox qısa müddətə itirirlər. Ona görə də Forex əməliyyatlarının tənzimlənməsi zəruridir. Və bununla bağlı strateji yol xəritələrində müəyyən edilmiş hədəflərə uyğun olaraq Maliyyə Bazarlarına Nəzarət Palatası tərəfindən qəbul edilən bu qayda, marja ticarətinə dair qaydalar həm tənzimləmə, həm də nəzarət mexanizmlərini əhatə eləyir və investorlar tərəfindən risklərin idarə edilməsi ilə bağlı yeni innovativ mexanizmlər ortaya qoyur. Ən böyük risklərdən qorunma mexanizmlərindən biri investorlara Forex əməliyyatları üzrə ayrılan kredit çininin məhdudlaşdırılmasıdır. İndiyə qədər belə bir məhdudiyyət yox idi. Investor 1000 dollar, 1000 ABŞ dolları məbləğində vəsaitini investisiya eləyərək 100 min ABŞ dolları məbləğində əməliyyatlar həyata keçirə bilirdi. Bu isə o deməkdir ki, çox kiçik bir volatillik halında investor asanlıqla və çox qısa müddətdə öz vəsaitlərini itirirdi. Bu risklərdən qorunmaq üçün beynəlxalq təcrübəyə uyğun olaraq Maliyyə Bazarlarına Nəzarət Palatası marja ticarəti, Forex əməliyyatlarında kredit həddini 1:30 həddində müəyyən edib. Bizim bu təcrübəmiz Avropa İttifaqı təcrübəsinə uyğundur. 1:30 həddində müəyyən etmək investoru böyük risklərdən qoruyur, ona daha geniş imkanlar yaradır ki, daha konservativ addımlar atmaqla əməliyyatlarını həyata keçirsin. Bundan əlavə qeyd edim ki, investorlar bu əməliyyatlara başlamadan əvvəl bu əməliyyatlardan irəli gələn risklərə tanış olmalıdır. Demo hesabda, təlim hesabında müəyyən əməliyyatlar həyata keçirməlidir və investisiya şirkətləri reklama dair bu xidməti böyük gəlirlər vəd edərək və yaxud da zərərdən yayınma kimi amilləri vəd edə bilməz. Bu cür risklərdən qorunma mexanizmləri tətbiq olunacaq bu yeni qaydalar. Aydındır. Samim müəllim, siz beynəlxalq təcrübədən söz açdınız. Mən belə bir suala müraciət etmək istəyirəm. Ümumiyyətlə, beynəlxalq təcrübədə bu marja qaydalarının tətbiqi necə həyata keçirilir və bu qaydalar hazırlanan zaman beynəlxalq təcrübəyə müraciət olunubmu? Beynəlxalq təcrübədə bu qaydaların, yəni marja ticarətinin, Forex-in tənzimlənməsi ilə bağlı qeyd elədiyim kimi qoyulan nəzarət mexanizmlərindən biri kredit çiyinə olan həddlərdir. İkinci məsələ investisiya bu alətlərə investisiyaların həyata keçirməsi zamanı məlumatların saxlanmasıdır. Gücləndirilmiş elektron imza ilə möhürlənməsi, həmçinin ictimaiyyətə açıqlanması, investorların bu alətin riskləri ilə bağlı bütün məlumatlıq səviyyəsinin artırılmasıdır. Və bütün bu tələblər həm beynəlxalq təcrübə, həm Avropa, ABŞ təcrübəsində, qonşu ölkələrdən Türkiyə, Rusiya təcrübəsində, Gürcüstan təcrübəsində öz əksini tapmışdır və bizim qaydalarda da bu həyata keçirilib. Qeyd edeyim ki, bu qaydalar palata tərəfindən hazırlandıqdan sonra biz həm Rusiya, həm də Türkiyənin müvafiq nəzarət orqanlarına müraciət elədik, onların rəy və təkliflərini aldıq. Əlavə olaraq palata beynəlxalq maliyyə institutlarına da müraciət etdi. Beynəlxalq maliyyə institutlarından Asiya İnkişaf Bankı bununla bağlı xüsusi bir ekspert təyin edildi və ekspertin Azərbaycanda olan missiyasında qaydalar təhlil edildi və qaydaların ən yüksək, ən qabaqcıl təcrübəyə uyğun olaraq hazırlandığı, innovativ nəzər mexanizmlərini əhatə etdiyi ekspert tərəfindən də qeyd edildi. Təşəkkür edirəm Samim müəllim, çox sağ olun.